Dövlət İmtihan Mərkəzi fevral və mart aylarında 19 imtihan keçirməyi planlaşdırır. Bunu Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məleykə Abbaszadə keçirdiyi mətbuat konferansında deyib. Bu il ali təhsil müəssisələrinə qəbul imtihanlarının magistraturaya və rezidenturaya qəbul imtihanının birinci mərhələsinin iki dəfə keçirilməsi nəzərdə tutulur. Magistraturaya sənəd qəbulu fevralın 9-unda başlayacaq. Bu ildən etibarən ümumi orta təhsil səviyyəsi üzrə buraxılış və orta ixtisas təhsili müəssisələrinə ümumi orta təhsil bazasında tələbə qəbulu imtihanının isə bir mərhələdə keçirilməsi planlaşdırılır. Ancaq bütün bunlar vəziyyətdən asılı olaraq sanitar-epidemioloji vəziyyətlə əlaqədar təqvim planı dəyişə bilər. Koronavirus pandemiyası ilə əlaqədar xüsusi karantin qaydalarının tədris prosesinə bilavasitə təsiri nəzərə alınaraq 2021-ci il buraxılış imtihanı fənlərinin həm 9 həm də 11-ci siniflər üzrə tərtib edilmiş proqramları sadələşdirilib. Məleykə Abbaszadə bu il keçiriləcək imtihanların vaxtı ilə bağlı da məlumat verib. Aprel ayında 11-liyin buraxılış imtihanı, may ayında ali təhsil müəssisələrə qəbul imtihanının birinci şansı, ya sessiyası, tədris Azərbaycan dilindən fərqli dildə aparılan ümumi təhsil məktəblərinin şagirdləri üçün Azərbaycan dil imtihanı birinci şans, bu da may ayında olacaqdır. Rezidentura qəbul birinci mərhələnin birinci şansı və may-iyun ayında 9-cu sinifin buraxılış imtihanları nəzərdə tutulur. 9-cu sinifin buraxılış imtihanları, təkrar edirəm, keçən ilki modelinlə bir mərhələli aparılacaqdır. İyun ayında biz magistratura səviyyəsinə qəbul imtihanının ikinci şansını verəcəyik namizədlərə və iyun ayında tədris dili, demək, tədris Azərbaycan dilindən fərqli dildə aparılan ümumi təhsil məktəblərinin şagirdləri üçün Azərbaycan dili, dövlət dili imtihanının ikinci şansı olacaqdır. Və nəhayət biz iyul ayında ali məktəblərə qəbul imtihanının ikinci şansını nəzərdə tutmuşuq. Bax, bu demək, əsas ən kütləvi imtihanlardır. Bunların ardıcıllığı dəyişməyəcəkdir. Və hansısa bir səbəbə görə bu imtihanlar təxirə salınsa, demək, növbəti aya keçiriləcəkdir və ondan sonra onun ardınca həmin o kütləvi imtihanlar aparılacaqdır. Bugünkü məlumat və bugünkü cədvəl, təkrar edirəm ki, bizim saytımızda və bizim Facebook səhifəmizdə dərc olunacaqdır və bütün izləyicilər onunla tanış ola bilirlər.